əhaliyə təcili xəbər. COVID-19-u 70% yox edən meyvə Azərbaycanda yetişir. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Öncədən təşəkkür edirəm. Mütəxəssislərin fikrincə virustan qorunmaq üçün öncə boğazınızı qorumalısınız. Çünki bu virusla mübarizə boğazdan başlayır. Kanal Time bildirir ki, nar qabığını qaynadıb içsəniz o birbaşa mədənizə gedir. Ağız qida borusu və mədədəki virus təhlükəsini ortadan qaldırır. Çayın tərkibindəki maddə birbaşa mədənizə gedəcək. Orada isə antivirus rolunu oynayacaq. Mütəxəssislər qeyd edir ki, virus yayıldıqdan 48 saat sonra nar qabığından istifadə onun qarşısını almaqda xeyli müsbət təsirə malikdir. Bundan əlavə zərdəçal və zəncəfillə də virustan qoruna bilərsiniz. Kanal Time olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.